44 günlük müharibə, 44 günlük müharibə bizə hər şey öyrətdi. Sevməyi, qayğını, diqqəti, səbri. 44 günlük müharibədə biz bunları yaşadıq və öyrəndik. Biz sevməyi, vətəni sevməyi sevirdik. Amma 44 günlük müharibədə biz vətənimizi, torpağımızı, üç rəngli bayrağımızı ümmana qədər sevdik. Qazimizlə üz-üzə əyləşmişəm, qarşı-qarşıya əyləşmişəm. Nə yaxşı siz varsınız. Çox sağ olun. Nə yaxşı Azərbaycan var, nə yaxşı vətənimiz var. Nə yaxşı sizlər varsınız. Çox sağ olun. Necəsiz? Çox sağ olun, Allah razı olsun. Bəlkə öz soyadı, adı, özün deyəsən. İzləyicilər səni daha yaxından tanısın. Mən Məmmədov Vurğun, Azadoğlu, Şabran rayon Şahnəzəri kəndindən. Vətən bizim yaşadığımız kətdən qəsəbədən başlayır. Mən də Şabran rayon Şahnəzəri kəndində böyümüşəm, başa çatmışam. Və çox şükürlər olsun ki, 44 günlük vətən müharibəsində iştirak etmək mənə də qismət oldu. Haqqa gedən yol idi. Düzü şəhidlərimiz oldu. Amma çox şükür ki, sonu zəfərlə, qələbə ilə bitdi. Getdiniz, gəldiniz. Şükür Allaha. İndi yaxşısınız, əhval ruhiyyəniz yaxşıdır. Mən öncədən sizinlə maraqlandım. Qızğın döyüşlərdə iştirak etmişsiniz, yaralanmışsınız. Hal-hazırda bədəninizdə kiçicik olan o qəlpə gəlib sizin bədəninizdə özünü yerləşdirib. Bəli. Yəni daşıyırsınız müharibənin, o ağır günlərimizin, o qanlı günlərimizin bir yadigarı sizin bədəninizdə hal-hazırda. Danış müharibədən. Sentyabr ayının 28-də Şabran rayon hərbi komissarlığında mən də çağırıldım 28-i. 29-u Ağcabədiyə yola salındım və orada səfərbərli hərbi xidmət üzrə komissiya, ən saylı hərbisi də bizi yığmışdılar. Sonra elə oldu ki, oktyabr ayının 2-sində mən Füzuliyə getdim, ən saylı hərbisinin tərkibində idim və Kür Mahmudlu kəndində birinci yerləşdik. Və bizi silahla, bütün təminatla təmin edədilər. Füzulidə də, sonra Füzuli Alxanlı Qarxanbəli istiqamətində gedən döyüşlərdə iştirak etmişəm. Füzulidə də elə bir mövqə idi ki, yəqin ki, videolardan da, çəkişlərdən də görərsiniz, çox çətin bir istehkamlar idi. Beton post yiyirdilər, Ohanyan səddi, hətta mən qanlı dərə deyilən bir yer var, orada yaralanmışam, orada da bunkerlər idi. Çox qalın santimetrləri beton, belə hətta deyirlər metr qalınlığında beton piltələri idi. Çox çətin bir mövqə idi. Orada elə tipli ermənilər elə bir istehkam qurmuşdular ki, beton aralanırdı, fikirləşin reis üzərində qurulan bir silahlar idi. Beton aralanır, atır, minamyot, yenə bağlanır. Yəni, tapmaq olmurdu ki, bu hansı istiqamətdən atılır. Və həmin döyüşlərdə oktyabr ayının 14-də qızğın döyüşlərin birində biz hücuma keçdik və döyüş əməliyyatlarının birində mən sol qolumdan yaralandım. Bir daha onu hiss elədim ki, bu sol qolumu ayırdılar bədənimdən və sürünürdüm. Bir daha əlimi attım ki, gördüm ki, ya qandı da, ya qan gedir qolumdan. Və 13 qəlpə yarası almışdım, sonra komaya düşmüşəm. Heç bir şey yadıma gəlmir. Bir dənə gecə haradasa saat 11-ə qalmış. Qardaşımı yığdım ki, bəs mən Füzuliyəm çayın qırağında, şumluq istiqamət deyilən bir yer var, həmin yerdə yaralanmışam. Bizdə də elə bir müharibədə belə idi. Yəni, şəhid yaralı olanda gündüz çətin idi. Yəni, çünki görürdü, düşmən atırdı. Ancaq köməyə gecə gəlirdilər. Yəni, biz də köməyə gedirdik. Və qardaşımla danışandan sonra bizə hərbi hissəmizdən kömək gəldi, başqa tabur. Bizim şəhid yaralıya çıxardırdı. Və qardaşım elə mənim yaralanmağımı eşidib, o Bakıdan Füzuliyə gəlib. Fikirləşin, bizdə də elə idi ki, yaralıları daşımaq üçün hərbi tibbi yardım maşınları, sanitarikalar gəlib çıxamırdı. Ancaq 20 kilometr, 18, belə də 15-20 kilometr məsafəni biz piyada aparırdıq. Və elə olub ki, məni gətirib gecə 3-ün yarısı Füzuli mərkəzi qospitalına çatdırıblar. Orada da deyiblər ki, bəs bu ağırdır.
Məni yerləşdiriblər Ağcabədi Mərkəzi Hospitalına. Orada da Medical Plaza'nın həkimləri var idi. Orada da 2 gün komada olmuşam və komada ayılandan sonra 14-ü mən yaralanmışam, 16-ı ayıldım. 16-ı belə huşum özümdə deyil, bir dənə 17-si səhər-səhər olanda, səhər bir gün orta, dəqiq təxmini vaxtından deyirəm də, tibb bacısı mənə yaxınlaşdı ki, bəs qanunuz yerdə qalmadı, silahlı qüvvələrin Ali Baş Komandanı Füzulini məruz elədi. Və Füzuli şəhəri işğalçılardan azad edilib, Füzuli bizimdir, Qarabağ Azərbaycandır. Və xanım da ağladı, biz elə ağladıq orada. Amma çox şükür Allah ki, yəni bir dənə belə sevincli, qürurlu hissim oldu ki, yəni bizim qanımız yəni Füzulidə hədər yerə axmadı. Düzdür, haqqa gedən yol idi, nə deyirəm, şəhidlərimiz oldu. Mən Muradov Elgün var idi Şabran rayonunun Daşdiyata kəndindən. Bəli. O uşaq da mənim qarşımda şəhid oldu. Artıq valideynlə biz görüşdük, onu studiyaya dəvət etdik. Kədərlə, qəmlə şərik olduq. Yeni çağın ekibi ilə birlikdə. Elə oldu ki, mən sağalandan sonra onun qardaşı dostu mənə yığdı. Dedi ki, bəs nə xəbər də? Mən də bilirdim şəhid olub. Prosto yenidə də biraz təsəllim, təskinliyim var ki, bəlkə də komaya düşər, başqa hospitala yerləşdirərlər. Mən bu acı xəbəri deməyim bunlara. Sonra elə oldu ki, oktyabr ayının 27-si işitdim ki, bəs Muradov Elgün şəhid olub. O da namaz qılan qardaş idi. Hətta mən onun xəttə olanda müharibədə... Bax, vətəni, torpağı parçalamaq olmaz. Kim hardandı indi? Deyirik ki, Şabranlı. Ona görə ki, burada doğulduğumuza görə, istər-istəməz biz doğulduğumuz ünvanı təqdim edirik də, yəni filan yerdə doğulmuşuq. Amma müharibə elədi ki, orada heç nəyi bölmək olmaz. Bircə dənə bizim böldüyümüz oldu ki, düşmənə qarşı mübarizə aparmalı, torpaq bizimdir, qələbə bizimdir. Yəni, biz heç nəyi bölmürük, hər şey bizimdir. Bax, eşitdiniz Şabrandan olan bir oğlan. Bəli. Şəhid olub. Düz, hə, o qədər. Gözünüzün qarşısında tanıyırdınız onu. Bəli. Nə keçirdiniz? Ürəyinizdən nə keçdi? Elə oldu ki, gözünüzün qarşısından nə keçdi? Bir belə başlanğıcla deyim, milli qəhrəmanımız Allah verdi bağırlığın bir gözəl sözü var ki, yəni kim qorumalıdır bu torpaq? Bugün hamımızın anası da, bacısı da, namusu da, qeyriyyət də bu torpaqdır. Yəni biz bu şüarla gedən insanlar ora. Yəni vətən, yəni elə deyirəm, ana, bacı, namus, qeyriyyət. Yəni bu sözlə, yəni bu şüarla biz getmişik ora. Amma Muradov Elgün, yəni dediyim kimi, namazından qardaş idi. Mən orada dolandı, hətta uşaqlara deyirim ki, ölümdən o şəxs qorxsun ki, ya sığınacaq Rəbbi yoxdur, ya bu dünyaya çox bağlıdır. Yəni, bu şüarla yenə deyirəm, getmişik. Hə, Muradov Elgün elə oldu ki, namazımızı qıldıq. Sonra elə oldu ki, görüyüm, bunun rəngi biraz qızarıb. Deyim, bəs nə olub, nəsə şeydir, özü pis şeysin. Deyim, yox, ürəyimə dam ki, nəsə pis şey olacaq. Hə, nəsə elə oldu ki, hücuma keçəndə o şahid oldu, mən yaralandım. Yəni, inşallah, qiyamətdə də şəfaətçi olar bizə. Amma deyirlər ki... Şəhidlər İmam Hüseyin Əleyhisselamın qonağıdır. Düzdür. Hətta mən bu yaxınlarda bir şəhid anasının çıxışını eşitdim. Deyir ki, bəs oğlum yuxuma girdi. Dedi ki, ana, hər 4-cü günlər gəlmə qəbrimin üstünə də İmam Hüseyin Əleyhisselam bizə qonaq gəlir. Hı-hı. Yəni, onların da məqamı ucadır. Çox böyük güzə zirvələrdədir. Yəni, sadəcə bu həyatda, bugünkü günlə də bu yaxınlarda belə bir status paylaşmışdım. Yəni, hər bir insan addım atanda düşünməlidir ki, yəni bugünkü gündə bizim bugünkü gündə yaşamağımız, durmağımız üçün torpaq altında yatan igid oğlanlar var. Düzdür, baxıram, bəzi insanlar yəni bugünkü də baxmır, elə bir belə də olmalıdır. Amma yox, biz bugünkü gündə şəhid ailələrinin yanında olmalıyıq. Düzdür, bugünkü gündə atası olmayan oğula müəyyən qədər təskinlik vermək olar, ya övladı olmayan ataya mümkün deyil atanın yerini verəsən. Bu uşaqlar gələcəkdə də yəni də o boşluğu həyatında bir boşluq kimi qaldı. Yəni, sadəcə yenə onların yanında olaq. Biz video çaxlara da baxırıq, bəli, mediada izləyirik, mətbuatda izləyirik. Yəni, hansı ki, arxiv video çaxlarıdır, indi onlar yayımlanır. Orada şəhid olanlar var, sonradan şəhid olublar. Və şəhid olmaq üçün Allaha dua edirdilər. Bəli. Və deyirdilər, Allah, sən mənə qismət et, mən şəhid olum.
var idi. Yani bizdə də var idi. Hətta deyim, mən Siyəzəndən bir şəhid qardaşımız var, Kərbəlayı Vurğun. Onun cibindən də pullar çıxıb, paylaşıblar ya bunu. Ya mən tanıyırdım o qardaşı, namaz qılan idi. Dedi ki, mən şəhid olsam cibindəki pulları sədəqə verərsiniz. Yəni, hətta deyim, bir videoda gördüm ki, bir şəhid qardaşımız deyir ki, mən də çək, bəlkə şəhid oldum. Yəni, var idi belə insanlar. Yəni, bizdə də, yəni, yeni deyirəm, Çörqüşçüdən Hikmət Qasımov var idi. O da şəhid oldu. Yəni, onun ürəyinə damışdı ki, yəni, benim şəhid olacağım. Bizim yeni çap məhz Hikmətgilin ailəsində qonaq olub, onun ailəsində görüşürdü valideynlərlə. Hətta mən ön xəttdə olanda bizim bir yeni günəşli massivindən mənə bir balaca bacımız mənə məktub yazmışdı, Cəfərli Ayan. Yəni, dedi ki, bəs məktubda qeyd olunurdu ki, mən ad günüm mayın 8-idir Şuşanın işğalı və istəyirəm ki, mən gələn il ad günümü Şuşada qeyd edim. Və sonra mən gələndən sonra yəni də düz istədim o balacam qızımızı, məktəbimizi tapım. Amma qismət olmayıb inşallah, amma mütləq demişəm ki, gedib o balamızı tapacam ki, bax, özə qeyd edir ki, mənim atam da hərbiçidir. Və istəyirəm ki, gələn il mən ad günümü Şuşada qeyd edim. Və Ali Başkomandanımızın bir sözü var ki, Şuşasız bizim iş yarımçıq olar. Və çox şükür ki, Şuşa bizimdir və yenə Prezidentimizin dediyi bəs kimi, Şuşa sən azadsan. Bəs o kiçik qızı arzuluyor Şuşada olsun. İnşallah. Düzün. Və siz də narahatsız ki, və bizim qızımız mütləq Şuşaya gitsin, görsün. Və yenə müharibədən belə bir şey deyim. Mən Füzulidə Kür Mahmudlu kəndində olanda, biz orada məktəbdə yerləşmişdik də bir iki gün belə deyək. Arada bir üçün təminata gəlir diyor. Və orada yəni, və andu Allaha, yəni düzü lap maşınla da gedəndə, yəni xalqın birliyin, vəhdətin görəndə adam çox sevinir ki, bir yumruqda birləşən 10 milyon ürək. Yəni balaca qazançada hansısa bir anamız dolma pişirib gətirirdi ki, əskər istəyirmək isim və ya hansısa bir axsaqqalı babamız gətirirdi ki, 30 manat mənim gücüm buna çatır. Yəni əskərin hansısa bir problemi ya təminatını həll edin. Həqiqətən də bu xalq sevilməlidir. Mən xarici mətbuatdan oxudum. Dəfələrlə rast gəlmişik buna. Yəni o qonşularımızdır, hansı ki pis niyyətli qonşularımız var. Vuruşduğumuz, torpaqlarımızda oturan düşmən var, hansı qələbə qazandı. Onlar da səmimi etiraf edirdi ki, onların jurnalistləri deyir, Azərbaycan əsgərinin igidliyini biz gördük. Bir Azərbaycanlı döyüşçü, əsir düşüb, yaralı olub, onu aparıblar xəstəxanaya və orada qoymayıb ki, ermənidir xalq, bir insan olaraq, millət olaraq, həkim ermənidir və bizim döyüşçümüz, yaralımız həkimi yaxın buraxmayıb. Yoxsa orada da andu Allah, yəni mən... Onlar səmimi etiraf edir ki, bu xalqın belə birliyini, gücünü, qəhrəmanlığını, vətənsevərliyini və onlar səbəb etiraf edir ki, biz və digər xalqlar Azərbaycanlılar kimi, Azərbaycan döyüşçüləri kimi, əskərləri kimi güclü olmaq, güclü deyirlər, qüdrətli deyirlər. Yəni ona görə deyirəm ki, biz sizindən həmişə öyünürük. Çox sağ olun. Yəni mən də bu anda Allah, yəni bəzən deyirlər ki, müharibədən də, yəni bu qolum belə məhduddur da. Yəni mən yenə deyirəm ki, bəzəyəndə ki, yəni bugünkü gündə mən bunu gözümün qabağına alıb getmişdim. Bu qol olmaya da bilərdi, ya özüm də olmaya bilərdi. Amma yəni yenə deyirəm, əgər canım sənə fəda vətən. Yəni əgər bu... Məktəb illərində ən çox bizə deyiblər ki, uşaqlarında vətəni sevin, torpağı sevin, ana vətənimizdir, ana torpağımızdır. O məktəb illərindən, o müəllimlərin öyrətdiyi o vətən sevgisidir sənin içərində. Sən getdin müharibəyə, yoxsa nə idi? Bax, onu açıq izah elə ki. Yox, mən yenə deyim. Sən fikirləşdin ki, yox, torpaqlarımızı azad etmək. Yox, bugünkü gün əlbəttə, yenə mən ali təhsilliyəm, Azərbaycan Dövlət İqtisad Universitetini qurtarmışam. Əlbəttə, məktəb, yəni müəllim təkcə o demək deyil, sinif otağında 45 dəqiqə dərs deməklə yəni bitmir. Müəllim öz şəxsi keyfiyyətləri ilə nümunə olan, keçmişlə gələcək arasında əlaqə quran, əlaqə gənclərin, belə deyək də, hər bir şəxsiyyətin yetişməyi məktəbdən başlayır. Düzdür. Mən yenə deyirəm, mümkün də anamın, atamın, yəni tərbiyəsi, sonra da məktəb, universitet tam kamil formaya çatmışam. Dediniz ki,
bu yaxınlarda şəhid analarla görüşmüşəm. Yəni mütəmadi əlaqə saxlayırsınız qazilər, döyüşçülər, şəhid dostlarınız oldu, onlar şəhid oldular. Bax ana gedirsən ananı görürsən. Qara örpəkdə gənc bir ana vaxtından əvvəl bəlkə 30 il artıq irəli gedib, qocalıb, saçları ağarıb. Bu anaları görəndə nə deyirsən, hansı təsəllini verə bilirsən, dostluğun anasıdır, qonşunun anasıdır. Oğlum, mən yenə deyim ki, bir şəhid anası ilə görüşdüm. Yenə dediyim ki, Murdaşdı yataqdan, Umuradov Ergünün anası. Dedi ki, balamı axırın dəfə sən görmüsən, qoy səni qucaqlayayım, son dəfə sənin yanında olub da, qoy onu yenisə olmaya səndən alım. Valla yenə deyim, heç bir təskinlik vermək olmur. Sadəcə yenə deyəndə, görəndə də, ya yanda olanda da deyirəm ki, onların məqamı ucadır. İnşallah Allah məqamlarını uca eləsin. Sadəcə yəni... Sən ana o el günü görmüşsən şəhid olanda, son dəqiqələr yanında olmuşsun. Bəli. İndi mən düşünürəm ki, son onu görən, o gözlərindən, fikrimlə, düşüncəmlə onun yanında olmuşsan, mən düşünürəm elə onun anasına da sən biri olsan. Əlbəttə. Düz, yəni yenə yerin verə bilməsəm də, amma da yəni... Azından da yəni nə bilim, təskinlik. Getmək lazımdır, gəlmək lazımdır. Eşitdim, nişanlanmışsan, inşallah toyun olacaq. Çox sağ olun. İnşallah toyun olacaq. İstəyərsən, ürəyindən keçərsə, bizi də dəvət edərsən. İnşallah, mütləq. Biz o görüntüləri kameramızın yaddaşına köçürərik. Kameramızın yaddaşından da izləyicilərimizi ötürərik. Qoy baxsınlar, görsünlər ki, bizim qəhrəman, igid oğlumuzun toyudur. Məsələ can sağlar. Çox sağ olun. Allah bizə bir də müharibə göstərməsin. İnşallah, amin inşallah. Torpaqlarımız həmişə özümüzün olsun. Biz müharibə edən davakar xalq deyilik, humanistik. İcazə. Sağollaşırıq. Və son söz, bir söz demək istəyirəm, icazə versəz. Və daha şairimizin bir sözü var, Cabir Növruzun. Bəli. Deyir, vətəni sevirəm demək azdır, vətəni qorumaq gərək. Vətənim demək azdır, vətənin olmaq gərək. Və mən də fəxr edirəm ki, bugünkü də mən bu torpağın övladıyam və bu 44 günlük vətən müharibəsində iştirak etmək mənə də qismət oldu və cənab prezident Ali Başkomandanımızın sərəncamı ilə Füzuli və Xocavəndin medallarla təltif olunmuşam və yenə sizə də dərin təşəkkürümü bilirəm, vaxtınızı mənə ayırdınız. Çox sağ olun. Sağ olun.